Deməli, keçən dəfə izləyicilərimə belə bir sualla müraciət elədim ki, özünüzü nəyə məcbur hiss edirsiniz? Fərqli cavablar gəldi. Biri dedi imtahana hazırlaşmağa, digəri dedi ev almağa, başqası dedi pis vərdişləri atmağa, sağalana qədər seanslara davam eləməyə, narsis həyat yoldaşı ilə birgə yaşamağa və s. və ilaxır. Müxtəlif cavablar oldu. Baxın, dəyərli izləyicilərim, məcbur hiss etdiyimiz bütün hadisələr bizi bir dar çərçivəyə salır və o çərçivə həmişə bizi incidəcək. Məcbur hiss etdiklərimiz bizim istədiklərimiz də əslində. Sadəcə olaraq məcburam sözünü istəyirəmlə əvəz eləyəcəyik. Məsələn, ev almağa məcburam yox, ev almaq istəyirəm. Çünki ailəmlə birgə daha gözəl bir həyat yaşamaq üçün. Və yaxud da imtahana hazırlaşmağa məcburam yox, imtahana hazırlaşmaq istəyirəm. Çünki daha savadlı bir mütəxəssis olmaq üçün. Bu cür məcburiyyətlərinizə müxtəlif əsaslar gətirə bilərsiniz ki, sizi çərçivədən çıxartsın və yaşadığınız həyatı sizə daha rahat etsin. Və siz nəyə məcbursunuz? Kommentlərdə yaza bilərsiniz.